Allah səhv edirsin, can sağlıq edirsin. Asiyamadın, hər kimizin dərimi deyildir. Deyildir. Dərdi yaşayırıq. Allah can, cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Nə deyib, sözü qutuqdan yeyir. Heç nə deyə bilməz. Allah ilmə qalın. Yəni, Hüseyin ayının rəhəsiyyəndə ayaz bağlanmaq. Ayrıca tutup değişmeyin, mümkünü mübarek olsun. Cennette Allah'ım söğüt kurucular, onlar daha çarpmırlar olsun. Onların yumuşak mekanlar uca olsun. Sima Bacı Allah sevip gözü versin ki bu derdi gözü başa çattırabilsin. Allah bu balaca balamızı da adını taşıyan balamızın adı uca olsun, uzun ömür olsun. Ondan görmədiyini Sima bacı, ayağından görmədiyini ondan görürsün, gözdən kök yapırsın. Amin Allah, Allah var eləsin, hər bir Allah bütün şəhidləri rəhmət eləsin, ayağızdan şad olsun, cənnətdə dəyişməyin böyüdür, mübarək olsun. Ayaz Noruzdan iş yoldaşı olub, uzun müddət bir yerdə çalışıblar. Sonra bir sənəddə eyni imzanı tapdım, həm Ayazın, həm Noruzun. Amma bilə bilməzdik ki, Ayazdan cəmi 6 ay sonra ilə Laçından oğlu şəhid olar. Allah hər birinin oğlu şəhid etsin, məqamları ucadan uca olsun. Sirmə xalaya da Allah dözüm səbir versin. Çox sağ olun.